Qida allergiyasının müalicəsində perspektivli inkişaf bu, dünyada ilk dəfə həyata keçiriləcək. Dünyanın bir çox bölgəsində görülən fıstıq allergiyasının müalicəsi üçün ilk dəfə olaraq Avstraliyada körpələrə ağızdan immun gücləndirici müalicə tətbiq olunacaq. Məlumata görə fıstıqlara qarşı immun gücləndirici oral müalicə ölkədə ilkin səhiyyə xidmətinə daxil edilib. Avstraliyanın Milli Allergiya Ekspertizası Mərkəzi və 5 ştatda 10 uşaq xəstəxanası ilə birgə hazırlanan proqram fıstıq allergiyası diaqnozu qoyulmuş və xəstəxanalardan birində müalicə alan 12 aylıqdan kiçik körpələrə tətbiq ediləcək. Müalicə çərçivəsində körpələrə fıstıq tozunun digər qidalarda qarışdırılaraq məhdud miqdarda verilməsi və zamanla bu miqdarın artırılması planlaşdırılır. Bəzi körpələrdə allergik reaksiyalar kimi yan təsirlərin ola biləcəyi bildirilib. Lakin yan təsirlər bu yaş qrupunda olanlar üçün müalicə tələb etmir. Bundan əlavə körpələrin müalicəsi tamamlandıqdan sonra ediləcək qida allergiyası testi müalicənin müvəffəqiyyətli olub-olmadığını göstərəcək. 12 ay ərzində ediləcək rutin yoxlamalar isə insanın həyat keyfiyyətinin və uzun müddətli nəticələrin qiymətləndirilməsinə kömək edəcək.